Wikipedia hər birimizin operativ məlumat əldə etmək üçün tez-tez istifadə etdiyimiz informasiya resursudur. Lakin virtual ensiklopediya statusunu qazanan Wikipedia'da Azərbaycanla bağlı məlumatlar bəzən saxtalaşdırılır. Mütəxəssislər deyirlər ki, buradan bəzən siyasi məqsədlər üçün də istifadə olunur. Bir sözlə, məlumatların reallıq üzərində deyil, şəxsiyyətə pərəstiş üzərində yerləşdirilməsi onları dilə gətirib. Bax, bu ilin təqvimin hazırlayanda 2020-ci ildə bir görkəmli insanın 65 yaşı tamam olur. Wikipedia yazır ki, bu adam rəhmətə gedir. Amma adamı mən tanıyıram, sağdır adam. Əməkdaşa sual verirəm, sən bunu haradan dedi, Wikipedia'dan götürdüm. Açdım, gördüm ki, Wikipedia'da bəli insanı ölmüş yazıblar. Wikipedia tək Azərbaycanda baxmıyor, bütün dünyada baxırlar. İstənilən məlumat lazım, Nizami Gəncəvi yazırlar, girirlər. Biz Nizami Gəncəvi necə təqdim eləyəcəksə, dünya onu elə qəbul eləyəcək. Ona bu baxımdan Wikipedia çox biraz burada çox ciddi problemlər baş alıb gedir, əmələ gəlir. 90-cı ilin əvvəldəki tariximizi Wikipedia'dan oxuyun. Görün nə qədər orada təhrif olunmuş rəqəmlər, təhrif olunmuş hadisələr qeyd olunur. Onu mən dilimə gətirib danışmaq istəmirəm. Açsanız görəsiniz. Azərbaycan tarixi yazın, görün nə çıxır orada. Wikipedia'nın idarəçilərindən biri olan Araz Yaqubovlu bildirdi ki, dünyada 2001-ci ildən fəaliyyətə başlayan Wikipedia ensiklopediyasının Azərbaycan dili bölməsi 2004-cü ildə yaranıb. Burada yerləşdirilən məqalələrin sayı 177 mini ötüb. Qeydiyyatdan keçənlər isə 200 mindən artıqdır. Gündəlik bura 50-100 nəfər müraciət edir. Məlumatların yerləşdirilməsi könüllülük prinsipi ilə həyata keçirilir. Yəni, istənilən hər kəs qeydiyyatdan keçməklə burada məlumat yerləşdirə bilər. Wikipediyada milli maraqlara, dövlətçiliyə zidd olan şəxslərin qəhrəmanlaşdırılması kimi faktlar da yer alır. Elə istifadəçilər də var. Yəni o demək deyil ki, o gündəlik 50-100 nəfər işləyən istifadəçilər hamısı, yəni belə deyək də, reallıqla yaranışırlar məqalələrə. Bəzən olur ki, o əsasən olur yeni istifadəçilər də olur. Yəni 177 min məqalə var. Bunun yəni hamısına nəzarət eləmək mümkün deyil axı. Tam mühafizəyə götürmək qaydalara ziddir. Çünki Wikipedia azad, açıq ensiklopediyadır. Yəni onda elə ilk cümlədəncə onu pozuruq da, o qaydanı pozuruq. Virtual ensiklopediyada məlumatları istənilən şəxsin yerləşdirməsini doğru hesab etməyən Azərbaycan Milli Kitabxanasının direktoru Kərim Tahirov bildirdi ki, tarixi reallıqları xüsusi bilən şəxslər və ya qurumlar buna nəzarət etməlidir. Qısası, Wikipediyada yer alan yanlış məlumatlara göz yumduqca tariximizi təhlükə altına atmış olacağıq. Ya Mədəniyyət Nazirinin nəzdində mi, ya akademiya adamı, belə bir qurumlar yaradılmalıdır. Mütləq Wikipedia'daki materiallar, xüsusilə Azərbaycana, onun tarixinə, Azərbaycanın tarixi keçmişinə, Azərbaycanın ümumiyyətlə əzəl tarixdən bəri hamısına mütləq nəzarət olunmalıdır. Yoxsa da Türkiyədə xüsusi təşkilatlar, vəqflər var, cəmiyyətlər var, onunla işləyən təşkilatlar var, bilirsiniz, o olmalıdır. Bizdə də bu formalaşmalıdır. Bəhə, haçan olacaq? Azərbaycan artıq o vəziyyətə gəlib çıxıb ki, bugün Wikipedia dünyada hökmranlıq eləyir informasiya sahəsində. Hamı açır ona baxır, hamı. Wikipediyada milli maraqlarımıza zidd olan informasiyaların yerləşdirilməsi müxtəlif vaxtlarda Milli Məclisdə də müzakirəyə çıxarılıb. Amma belə faktların qarşısını alacaq heç bir qanun layihəsi yoxdur.